göstərir Bakı. Düz 65 il öncə Azərbaycan tamaşaçısı bu kəlmə ilə o zamanın gənc aktrisası Nəcibə Məlikovanı ağ-qara ekranlarda gördü və bununla da Dövlət televiziyasından bugünümüzə sağlam təməlli yol çəkildi. İllər keçdikcə Azərbaycan teleməkanı gəncləşdi, peşəkarlığını ən yüksək səviyyəyə çatdırdı və hər nə qədər zaman dəyişsə də televiziya öz aktuallığını bugün də saxlayır. 1956-cı ilin bugünü tamaşaçı görüşünə gələn Azərbaycan Dövlət Televiziyası Bəxtiyar filmini yayımladı. Ötürücü isə Adi Neft Burğunda qurulmuşdu. Bakı studiyası əvvəlcə həftədə 2, sonra 3 dəfə 2 saatlıq proqramla efirə çıxırdı. Proqram seçimi də zəngin deyildi. İlk mərhələdə televiziya sahəsində mütəxəssislər olmadığından burada işləməyə radio, qəzet və teatr əməkdaşları dəvət edilirdi. İllər keçdikcə peşəkarlaşan televiziya onlarla istedadı üzə çıxardı. Gültəkin Cabbarlı, Tamara Gözəlova, Nailə Mehcibəyova kimi diktorlar nəslini sonradan Rafiq Hüseynov, Ofeliya Sənani, Şərqiyə Hüseynova və digərləri davam etdirdi. Televiziyaya ilk gəlişini xatırlayan Ofeliya Sənani deyir ki, bu işə başlamaq heç də asan deyildi, amma hər insana da qismət olmurdu. Çox çətin idi o dövrdə, valla çox çətin idi o dövrdə. Diqqət hamısı diktorda idi ki, sən televiziyanın adını batıra bilərsən, televiziyanın adını qaldırada bilərsən. Gərək mikrofona düşsün diktorun səsi. Mikrofonda, necə deyim sizə, belə də sakitləşdirici, məxməri bir səs olmalıdır. Ya qalın səs, baş Şərqiyənin səsi kimi, Şərqiyəni tanıyırsınlar. Qalın səs, ya incə səs olsun, amma yax kimi səs olsun, yorucu olmasın. Bunlara qabaq əhəmiyyət verərdilər. Azərbaycan müstəqilliyi əldə etdikdən sonra isə teleməkanda mahiyyət və məzmunca ciddi dəyişikliyi yaşandı. Müstəqil televiziyaların fəaliyyətə başlaması ilə tamaşaçıya ən yaxşını təqdim etmək uğrunda sağlam rəqabət başladı. Xüsusilə 2000-ci illərdə ölkədə bir-birindən maraqlı telelayihələr yayımlanır, tamaşaçıya dünyanın dörd bir yanından xəbərlər təqdim olunurdu. 2000-ci illərdə o dövrün, yəni mənim işlədiyim dövr və qonşu kanallarda işləyən peşəkar mütəxəssislər, hamı o dövrün vəzifələrini çox doğru və düzgün başa düşürdülər və belə deyək, ictimai-siyasi prosesləri doğru düzgün qiymətləndirib və işıqlandıra bilmişlər. Bu cəhətdən mən hesab edirəm, həmin dövrün televiziyaları öz qarşılarına qoyduqları vəzifələri yerinə yetirmişlər. O ki, qaldı peşəkarlıq digər sahələrdə, yəni qeyri-ictimai-siyasi, belə deyək, qeyri-siyasi, şov və digər həmin verilişlərin ilk qaranquşları da o dövrə aiddir. Azərbaycan teleməkanı bugün də kifayət qədər zəngindir. Ölkədə bu sahəni dərindən bilən peşəkar kadrlar var. Bax, bu kadrların televiziyaların qarşısında isə indi internet resursları və sosial media kimi bir rəqib dayanır. Rəqabət də çox sərt şəkildədir. Sosial şəbəkəndə alınan xəbər və informasiya bu hələ həqiqi və doğru, düzgün informasiya demək deyil. Və istər-istəməz yenə də dinləyicidirmi, tamaşaçıdırmı, oxucudurmu, o istər-istəməz yenə də hardasa televiziyaya, hardasa la belə qəzetlər olsa belə onların səhifələrinə, yəni rəsmi mənbələrə istər-istəməz müraciət edir ki, çünki ona daha çox inanır. Əgər biz son hadisələr və son zamandakı hələ vətən müharibəsinə nəzər salsaq, nəzər yetirsək, görərsiniz doğrudan da. Televiziya hər ölkənin dünyaya açılan pəncərəsi, güzgüsüdür, deyə bilərik. Odur ki, televiziyalarımızın üzərinə bu gündə çox böyük məsuliyyət və yük düşür. Öhdəsindən gələcəyimizdənsə əminik, deyib 65 ilə layiq olmağa çalışırıq. Nurlan Vilayətoğlu, Həsən Eltürk, ARB Xəbər.